Salam, əziz ve hörmətli Azərbaycanlı bacı kardeşlerimiz. Bugünkü video roliki mən bütün Azərbaycanlılara, Azərbaycan vətəndaşlarına və yaxud digər ölkələrdə yaşayan bütün bizim soydaşlarımıza, millətindən, dinindən asılı olmayaraq Azərbaycanımızı sevən, xalqımızı sevən, vətənimizi sevən hər bir bacı kardeşimiz üçün hazırlayıram və bir müraciət formasında. Ve bu boykot meselesiyle Ermenistan boykot meselesiyle əlaqədar da bildiğimiz kimi axırıncı günler ümumiyyətlə Ermeni söhbətinə boykot qoyulub, əsasən də Ermeni mallarına ve size bugün bir neçə video rolik bir neçə ses koyacağım, qulaq asağın ve əsas məsələ nədir? Video rolika qulaq asmaq və paylaşmaq. Paylaşmaq, bir daha da paylaşmaq. İşte bu bütün dünyanın hansı nöqtəsi olursa olsun, hansı yerində yaşayırsa hər bir Azərbaycanlının bundan xəbəri olsun və buna əməl etsin. Hər bir vətəndaşımızın, hər bir soydaşımızın. Soydaşımızın xəbəri olsun ve əməl etsin. Gəlin bu kısa video rolika baxalım. Demə elə qorxurlar ki. Bir dəqiqə. Gətirirlər. Bavarinanskiyat. Armiyanskinamira. Demə elə qorxurlar ki. Gətirirlər burada polislər durmuzun var. Ki bir de Azərbaycan uşaqlarının ağzını zira, bura bak. Bir nəfər, bir dənə Azərbaycanlı yoxdur. Bombulu boş diriyatları. Bu da Azərbaycan, bura bak. Azərbaycanlı qorxusundan polis durmuzurlar burada. Hələ bu harasıdır inşallah. Bunları yeri vandır çöyrəcək Allah'ın izniyle. Nasıl kiriyatdır bu? İndi ikinci video rolika baxalım. Поехали. Уничтожаем продукцию армянский под названием Арчах. Deməli belə, əziz və hörmətli soydaşlarımız, indi isə bizim qrupda olan gedən müzakirədən bir iki səs qoymaq istəyirəm sizə. Xahiş edərdim ki, qulaq asağın. Salam aleykum, əziz qardaşlar. Bugünkü gün biz bu futsitdə işlədiyimiz üçün, yəni qardaşlar maraqlanır, çox yerdən zəhlər eləyirlər. Suallar verirlər ki, ermənilərin bu biznesdə vəziyyəti necədir? Yəni, ən azından onu deyə bilərəm ki, bu biznesdə bunların dizlərinə mismar çaldıq, yəni konkret olaraq. Bunlar, yəni, təmiz uzaqlaşdırdıq. Qıraqdan da dəstək gəldi öz millətimizdən, sağ olsunlar qardaşlar da. Kömək elədilər konkret olaraq. Bunları, yani bazar demezdim, bazadan, bazalardan daha uzaqlaşdırdıq bunları. Bütün bazalardan, Surqutdan, Tümenindən, hər yerdən. Sağ olsun, yani bizim Şəmkir uşaqlarımız, Allah razı olsun hamısından, vətənpərvər qardaşlardan. Hamısı konkretni qərara gəldi, yani bütün furaları çıxartdıq. Yani burada da bunların malı abiyomdan gəlirdi, bu dəqiqə sezonuydu. Gəlmirdisə elə bil gündə bir 50 fura, 60 fura erməni malı girirdi bazıya. Bütün hamısını uzaqlaşdırdı. Konkret olaraq demək olar ki, bu biznesdə bunları söhdürdük də. Bu da yaş maldır. Yəni bu durub gözləmir ki, hə bugünkü gün burada konflikt yaranıb, atışmadı. Sabahları bunu gətirsin, salsın bazara yox. Yəni bu sabahları bu malı açıb aparıb promo birbaşa zibilliyə tökəcəklər. Yəni bir sözden kardeşler, narahat olmayın. Yani ürəyinizi buz kimi saxlayın. Biz qurbətdə olsaq da, uzaqda olsaq da, yani əlimiz ora çatmasa da, yol bağlı olsa da, gedə bilməsək də, yarı canımız oradadır. Onlar üçün, şəhid ailələri üçün, orada yaralanan kardeşler üçün, əlimizdən nə gəlirsə bugünkü gün, mən bu futsitdə işləyən qardaşlarım adından deyirəm, hamısının adından deyirəm ki, biz hazırıq hər bir dəstəyə, köməyə, maddi cəhətdən, mənəvi cəhətdən nə lazımdır biz əlimizdən gələni əsirgəmirik.
elimdeydi. Yani əsirgəmirik, nə də əsirgəmərik vətənimiz üçün, torpağımız üçün. Yani elimizden gelen bugünkü gün buydu, bunları bu biznesden uzaqlaşdırmaq, bunların dizinə mismar çalmaq, yani bunu etdik. Onu deyə bilərəm ki, Sankt-Peterburq şəhərində də yani bu baş verdi. Birinci, bizdən qabaq da daşı onlar bu işi gördülər, sağ olsunlar. Birinci elə onlar da uzaqlaşdırdılar, bütün maşınları bazadan çıxartdılar. Yani az da olsa ürəyimiz biraz təskinlik tapdı. Yani bunları konkretini psixdirdik, konkretini, necə lazımdır. Yani narahat olmayın, yani futsitdə onu deyə bilərəm ki, yani yoxdular, uje gözə dəymirlər konkretini. Özləri də aralaşdılar, çıxdılar, getdilər. Çünki bazarda uje bunların hərrənməyi də, gəzməyi də mənasızdır. Yani milyonla mal alan ermənilər tanıyırdım ki, qardaşlarımız gəldi, yaxınlaşdı, uzaqlaşdırdılar. Onların yani itoquna sunmasına baxmayaraq, yani bir korobka olsun onlara mal satılmadı, nə də onlardan mal alınmadı. Konkretini. Narahat olmayın qardaşlar, inşallah qələbə bizimlə olacaq. Öpürəm. Bütün qurbətdə olan qardaşlarıma Allahdan uzun ömür can sağlıq arz eləyirəm. Döyüşənlərə də, əli çatanlara da, çatmayanlara da. Sağ olun, hələlik bu qədər. Narahat olmayın. Burada yani bu son məlumatı mən sizin nəzərinizə çatdırdım. Yani mən necə deyirəmsə o cür də var. Yani da ola bilər kimsə nəsə deyər, yani boş şeydir. Bugünkü gün mən buradayam, bazadayam. Bax bu dəqiqə ilə bu səsi də bazadan sizə göndərirəm. Narahat olmayın qardaşlar. Sağ ol qardaşım. Qısa bir iki səsə də qulaq asın, çox qısa formada. Salam Elşən, nə varsan, nə var, nə yox. İndi mənə Futsitdən zəng vurdular. Dedilər ki, onların bütün reklamlarını, maqazinlərini erməni adında vəbşi heç nə qoymurlar Futsitdə. Administrasiyadan oxşum deyirlər, sökün bütün nə var. Mən birinci inanmadım ki, qod girişib də belə şeylərə, bu məsələyə. Dedim, yəqin o post orada Azərbaycanlılar özləri öz aralarında indi əri almırlar, nəmnə almırlar. Amma indi administrasiyadan demirəm, zəhv vurmuşlar ki, bütün erməni nə şeylər var, yəni yuxarıdan gəlibdi şey, belə deyək, ukaz. Bütün erməni maqazini, nə varsa erməni malları, nə mkaniyak, nə bilim, nə, hamısını bağlayırlar o şey. Deməli belə əziz və hörmətli bazı qardaşlarımız, söhbətdən biraz da xəbəriniz oldu, nə baş verir. Mənim axırda böyük bir təklifim olacaq. Əsas məsələlərdən biri də odur. O təklif nədən ibarətdir? Bizim azərbaycanlıların Rusiya dövlətində hələ, Rusiyada, desəm ki, 10 minlərlə, bəlkə də səhv deyərəm, 100 minlərlə bəlkə də maqazinlər var. Maqazinlər və yaxud obyektlər, avtovoy bazalar, maqazinlər, pavilyonlar harda ki spirtnoy satılır. Eyni zamanda bar, kafe, restoran yüz minlərlə. Və həmən qardaşlarımıza, bacılarımıza müraciət edirik. Bütöv maqazində satılan erməni mallarına boykot. Satmayın öz obyektlərinizdə. Təkrar edirəm, maqazinlərdir, pavilyonlardır, kafe, bar, restoranlardır. Əsasən də erməni konyakı. Satmayın. Axırıncı produksiya kimsə alıbsa satılır, satın, qutarılsın. Ondan sonra zakaz verməyin o malları. Bu birinci növbədə, ilk növbədə nəinki Rusiyada yaşayan hansısa ermənilərin büdcəsinə yox. Bu promoy Ermənistanın öz büdcəsinə dəhşətli dərəcədə bir zərbədir. Onların spirt məmulatlarını satmaq, boykot etmək erməni konyakına. Rusiyada geniş şəkildə onlar bu produksiyanı reklam ediblər. Və insanlar istifadə edirlər, çox istifadə edirlər, kim digər spirtnoy napitiklərdənsa, erməni konyaklarına. Boykot edin, boykot edin, almayın artıq, gətirməyin, zakaz verməyin bazalardan.
Ermeni Spirtnoy produksiyalarını eyni zamanda diğer produkt məmulatları olsun. Bak belə kadrlarda gördüğünüz o bankada konservirovanı какие-то продукции vesaire vesaire. Əsasən birinci növbədə Rusiya dövlətində və eyni zamanda xarici dövlətlərdə yaşayan Azərbaycanlılar. Bu söhbətdən xəbəriniz olsun və əsasən də əməl edin. Kişi kimi əməl edin və ən başlıcası əziz və bacı qardaşlarımız, bir günlük, iki günlük yox, üç günlük, beş günlük yox. Tovuzda müharibə oldu, olmadı ona göre yok. Bunu biz bir defenli etmeliyiz artık. Bir defenlik. Karşımıza məqsəd koymalıyız. Ve haradasa bir Azerbaycanlı objektinde Ermeni məmulatı, spirtnoyu, meyvesi gördüyse o Azerbaycanlıya biz biraz ters bakmalıyıq. Ona münasibetimizi o insan hiss etmelidir. Ki bu əməlimle mən nifrət kazanırım. Hörmətsizlik kazanırım. Bunu biz o insanlara hiss elətdirməliyik. Əsas məsələlərdən biri de budur, əziz ve hörmətli bacı kardeşler. İstərdim axırda bir ses de sizin için koyum. Buna da qulaq asağın. Ve bu video roliki bitirelim. Rusya'da, Ukrayna'da, başka ülkelerde yaşayan hemvetenlerimiz, Azerbaycan benim vetenimdir diyen vicdanlı insanlar, Ermenilerle hiçbir ticaret alakası kurmayak, onlardan meyve terevez, başka erzaklar, giyim eşyaları almayak. Eğer böyle istesek onların hamısı bankrot olacak inşallah. Gelin biz de vetenimize, devletimize, askerlerimize böyle destek olalım. Özbek, Tacik, başka kardeş milletlerde başa sala. Biz bilmeliyiz ki, her bir Ermeni kazandığı puldan Ermenistan'daki ordusuna kömək edirlər. O ordu ki, bizim körpeleri, kadınları vəhşicəsinə öldürüb. Her birimiz bilirik ki, bizim kardeşlerimiz, balalarımız her gün şehit olur. Biz o uşaq qatilləriyle ticaret əlaqəsi qursaq, şehitlerimizin ruhu bizi bağışlamaz. Allah şehitlerimize rahmet eylesin. Bizim her birimiz Azerbaycan əsgəriyik. Deməli belə, mən indi bu roliki yükləyəndən sonra YouTube kanalında Saupşist Varaz dilində bizim Arzuman Muradlı adında bir qardaşımız Bakıdan yazdığı bir müraciəti də ora yükləyəcəm, qoyacam yazı şəklində. Onu da bəyənin və paylaşın. 10 neçə bu dəqiqə 16 bölmədən punktdan asılıdır. O yazını da sizden paylaşmağı xahiş ederdim. Yani buna başlamışıqsa gəlin axıra qədər gedəyin. Elə deyil mi? Burada heç bir çətin şey yoxdur. Heç nə. Belə nə başınız ağrıyacaq, nə qulağınız, nə də ki bircə barmağınız. Sadəcə olaraq burada vətən sevgisi lazımdır bütün bu işlərə əməl etmək üçün. Xalqına sevgi, milletine sevgi, ailesine sevgi, ordumuzda xidmətini edən əsgərlərimizə sevgi, şəhidlərimizin ruhuna olan hörmətimiz. Bu lazımdır bize. Bu olan her bir insanda bunlar olan varsa, bak bu sevgi, ümumiyyətlə götürəndə o insana heç söz de demek lazım değil. O insan özüdür. Vesselam, aziz ve hürmetli bazı kardeşlerimiz sağ olun.